Vəziyyət necədir? İndi necəsən? Yaxşıdır, şükür Allah. Yağış ruzi bərəkətdir də, hə, Abdurrahman da. Allah qoysa yaxşı İnşallah, olar. İnşallah bu ruzi bərəkət. Hamımız dəstəkləyirik səni. Çox sağ olun, mən. Kaş bizim ərazilərdə sənin kimi bir yaxşı insan olsun ki, sağ olun. İlk kasıb subada nəsə eləsin. Sağ olun, sağ olun. İnşallah Allah bütün bu dualarımızı eşidər. Amin. 1 sentyabrda. Allah qoysa yaxşı olar. Hamı... Başımızı uca eləyənlərdən olasınız, ya Rəbbim. Sağ olun, Rəbbim. Var olun, minnətdarım sizə. Həzrət ayda yaxşı insandır oradan. Sağ yaxşı, gözəl ailə başçısıdır. Sağ olun, sağ olun. Sən də çox elə gözəl yerin yeznəsən, həm də ki, kəndimizin adınadır. Sağ olun, sağ olun. İşləriniz necədir? Əlayıq, səni görəndə lap yaxşı. Sağ olun, mən də sizi Seçirəm. Görəndə sevinirəm. Abdurrahman dayını həmişə soruşuram, güllüyə gələndə. Qaynanam gildən, qaynatam gildən Allah, soruşuram sizi. Allah sənə böyüklüğünə deyməsin. Estağfurullah, yaxşı gəl, yaxşı görüşək. Çox sağ ol. Dayı, çox sağ ol, minnətdaram sizə. Allah xeyri ya. Allah xeyri Sağ ol. Arzularını çatasan. Allah hə, daim yaxşı. Günəyə də çoxlu salam deyib. Keçən dəfə göstərdim. Sağ ol. Sağ olun. Allah sizə deyməsin. Sağ olun. Keçən dəfə dedim Günelə. Həmişə yaxşı yerlərdə görüşək, oradan da. Günel yaxşı qızdır. Sağ olun. Abdurrahman dayı mənim ağsaqqalımdır. Güllü kəndində, Qaxrayını Güllü kəndində Abdurrahman dayını hamı tanıyır, sevir. Və burada da bir ziyarətgah var, məscid var. Bu yoldan gələn gedənlər həmişə dayanır burada. Dualar edirlər, niyyət edirlər. Allah bizim bütün dualarımızı, niyyətlərimizi qəbul eləsin. Bizim də nə niyyətimiz var? Cəmaatımız xoşbəxt olsun, insanlarımız xoşbəxt olsun.